Salam Azərbaycan xalqı. Mən sizi soyuqdan, qərb ölkədən salamlayıram. Bir də bir məsələ, çox bir vacib məsələni qeyd eləmək istəyirəm. Hər kəsin əlində bir Android sistemi var. TikTok platforması, YouTube platforması, əsasən də TikTok platforması. İndi Azərbaycanla bağlı orada məlumatlar falan giririk, orada izləyirik. Hər kəsin qarşısına səhər-səhəri, ya fərq eləməz, hər dəfə TikTok platformasına girəndə bu nəfəs kimdir gəlib girir orada. Nə bilim, nəfəsə akşın 5000 manatlıq, nə bilim nə hədiyyə elədi. Ağzımı açsam akşın. Səni mən tanımıram, biz sizi tanımırıq kimsiniz. Həzrət Əlinin ətəyindən yapışdın, gəldin, çıxdın bu yerlərə. İndi yapışırsan qızların ətəyindən, qalxmısan bu televiziyalara, nə bilim, səhər-səhər nəfəs çıxardırsan, xalqa nə kimi təqdim edirsən? Nəfəs də Azərbaycan xalqının xanımıdır, qadınıdır, panyatla diyorlar. Siz nə istəyirsiniz, siz nə giribsiniz bizim gözümüzün içinə? Bu Azərbaycan mediası panyatla diyorlar da bu telekanalizasiyadır, televanyat eləyir. Bunu təbii hamı bilir. Akşın sən özün bu xalqın içindən gəlmisən. Sən bizə akşınla, evet, nəfəsləri nə soxuşdurursan gözümüzə? Hə? Niyə siz soxuşdurursan? Bu nəfəs nəfəsə 5000 manatlıq hədiyyə eləyibsən. Get qıraqda elə də. Bunu efirə niyə çıxardırsan? Nə bilim nəfəsə efirdən şey akşından efirdən o oğlanın adı nə deyir? Zəng eləyir, Zaurdur, o saqqallı oğlan. Hə. Nəfəsin səsini eşidən kimi akşın söndürdü. Hə, mənə lazımdır, bizə lazımdır. Sən bu medialara bunu niyə çıxardırsın? Akşın sən bu xalqın içindən gəlmisən. Özü Həzrət Əlinin adı ilə qalxmısan. Bunu hamı bilir. Kənd və kənd paltka toylarından gələ-gələ qalxmısan bu yerlərə. Öz zəhmətinlə, panyatla deyirlər, amma Həzrət Əlinin orada haqqı var. İndi gəlmisən, min yubkalar çıxartsan efirlərdə, orada 5 manata, mən 5 manatlıq hədiyyə elədi. Bir gün savaşırsınız, bir gün barışırsınız. Nə bilim Vəfa Şərifova. Mənə bunlar lazımdır. Vəfanın da yaxşı səsi var, nəfəsin də gözəl səsi var. Amma savadı yoxdur, təhsili yoxdur. Mənə təhsilsiz şəxsləri sən nə çıxarırsan mənə, reklam elətdirirsən ha, Akşın. Gedə bilirsənsə, get Eşən Xəzərin yolu ilə. Çəkdi özün qırağa xalqla dolandırır da özünü. Nə reklama soxmusan, Range Rover-lə, Qalivancı-ilə, bir yandan da nəfəsi, vəfanı, nə bilim Şəbnəmi. Azərbaycan xalqı bundan ibarətdir. Naxşın. Özünüzü yığışdırın.